Mirzəyev Yusif Alıoğlu, Azərbaycan Milli Qəhrəmanın hamıoğlusuyam. Həmişə də yəni balacalıqdan onun yəni biz 20 yanvarda 26 fevralda onun qəbrinin üstünə gedəndə hamı cəbini ziyarət edəndə mənim içimdə həmişə bir yəni elə bir his var idi ki, gedək onun intiqamı alınsın. Müharibə başlayanda bizim hamımızda bir yəni bir his var idi ki, biz də o müharibəyə qoşulaq, biz də o müharibədə iştirak edək. Elə qismət oldu ki, biz ayın 11-i, oktyabrın 11-i tapşırıq gəldi ki, bizdən 5 nəfər burdan Bakıya döyüşə gedir. Mən sizə inandırım ki, mənim ilk sevincim onda oldu ki, döyüşə getmək sevincim. Açman xüsusi təyinatlarının birinci gedən partiyasında biz də getdik. İki növbədə getdik, biz düşdük Hadrut qəsəbəsinə. Hadrutda 2 gün orada o istiqamətlərdə döyüşlərimiz oldu. Allah rəhmət eləsin, Polkovnik Etmən Əliyev anarla döyüşkən bir igid idi, yəni qəhrəman idi. Ondan 2 gün bir yerdə oldu, ondan sonra bizi Bakının xüsusi təyinatlıların K qrupuna bizi, yəni 2 nəfər, məndən müddətdən artığım biri, İkimiz o istiqamətlərdə döyüşə başladı. Bakı xüsusi təyinatlarından Mahir Səfərli Gündüz. Yəni o da bizi bir neçə yəni biz mühasirəyə düşmüşük. Yəni onun sayəsində, onun verdiyi tapşırıqlar, onun yəni göstərdiyi şücaətlər sayəsində biz o mühasirələrdən çıxmışıq. Yəni, gecədən səhərə kimi ancaq yəni dağ, dərə belə sızırdıq. Tapşırıq verildi ki, filan dağda səhər açılan kimi filan dağı almalısınız da, filan dağda siz oturmalısınız. Düşmənin istehkamları çox güclü idi. Məsələn, postu alırdı, postdakı qənimətləri götürdük, gördük ki, onlar məsələn ancaq ləbici heylə ilə gizlənirlər. Səngərlər orada betonların içində gizlənirdilər. Dağı qalxanda üç tərəfli mühasirəyə düşdük. Və o mühasirədən yəni inanmırdıq ki, kimsə sağ çıxa bilər. Yəni sağ çıxmamız çətin yəni yer idi. Orada yaralı şəhidimiz olmağına baxmayaraq biz o dağa aldıq o yüksəliyi. Ayağımda qəlpə var. Buna baxmayaraq yenidən yəni öz işimə qayıdacağam. Yəni düzəlir yavaş-yavaş ayağım. Düzəlsin sonra işimə davam edəcəm. Bundan sonra da yenə döyüş olsa belə yenə biz ruh yüksəkliyindən gedərik.